Meyxanaçı. Meyxanaçı Cavid Babaşov. Tədbirlərin birində fikirlərini meyxananın dili ilə cəmiyyətə çatdırıb. Cavid Sumqayıtlı kimi tanınan meyxanaçı saxlanılıb. Meyxanaçı Cinayət Məcəlləsinin 234.4.3 satış məqsədi ilə külli miqdarda narkotik əldə etmə, daşıma, saxlama maddəsi ilə ittiham olunur. Cinayət işinin materiallarında göstərilib ki, 2021-ci il may ayında Sumqayıt Şəhər Polis İdarəsinin əməkdaşları tərəfindən saxlanılan Cavid Babaşovdan 206 qram heroin və elektron tərəzi aşkarlanıb. Bu haqda Kanal 13-də canlı yayın vasitəsilə müdafiə xəttinin həm təsisçisi Rüfət Səfərov da məlumat verib. Adamı məhz o şehrinə görə bir dəfə inzibati qaydada həbs eləmişdilər. Bu azlıq edibdi. Yenidən bu ötən gün Cavid bəyi həbs eləyiblər. Üzərinə qoyublar narkotik maddənin satışı iddiamı. Əslində təbii ki, siz də uzun illərdir ki, hüquq istimaiyyətinin aparıcı simalarından birisiniz. Xahiş edirəm. O meyxanasının bir simasına baxın. O adam narkomana və yaxud narkotacirə oxşuyur, yoxsa yox. Və bir də müqayisə eləyək, qiyaslayaq çıxışı ilə. Bu fikrin daşıyıcısı, bu ümumiyyətlə vətəndaş düşüncəsinə malik olan bir şəxs Azərbaycan hökuməti və onun cəza aparatı tərəfindən bugün narkotacir kimi cəmiyyətdə, belə deyək də, sırını. Baxaq, dostlar, efir rejissoru versin şeiri. Mənim odlar diyarımda yel əsibdiyi qoz tökülür. Mənim odlar diyarımda yel əsibdi qoz tökülür, Məmmədəmin Rəsulzadə heykəlindən toz tökülür. Bu boydana dövlət qoyub kişi sizə, kişi olun kişi sizə. Müstəqillik nə olduğun anlamayan avamsız siz. Toz basmış heykəl subutdur, hər əməli haramsız siz. Toz demişkən tozdan yüngül adamsız siz. Tapşırıblar dağdan ağır işi sizə, kişi olun kişi sizə. Mənə ilahi vermişdir bu şeirimi əməl yazım. Mənə verib bu baş yazım, mənə verib bu əl yazım. Sizdən hələ 50 dənə şeir yazım, qəzəl yazım. Xeyri yox dəşi sizə, kişi olun kişi sizə. Xilafət dövrü insanlar haqqa iman gətirərmiş. Allahdan ruzu istərmiş, Allah ruzu yetirərmiş. Din insanın qazancının 1/5-ini götürərmiş. İndi biri bizə düşür, 5-i sizə. Kişi olun kişi sizə, kişi olun kişi sizə. Meyxanaçının bu fikrinə, bu şeirinə görə növbəti dəfə qurama iddiamlar əsasında həbs ediblər. O insanın simasına baxanda o narkoman və yaxud narkotacir oxşuyur. Bir şeiriyyatla insanlara xitab edir də. Təsəvvür edirsiniz, siyasi xadim deyil, istimai xadim deyil, hakimiyyət üçün bir iddia ortaya qoymayıbdır, sərbəst surətdə fikirlərini meyxananın dili ilə ifadə edir. Bunların qurduğu üsü idarə artıq avtoritarizmlə də səsləşmir. Bunun adı başqa da artıq. Qeyd edək ki, məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin şöbə müdiri Elşad Hacıyev kanalımıza açıqlamasında bunları deyib. Meyxanaçı Cavid Babaşovun siyasi qafiyələrə görə həbs olunması ilə bağlı yayılan iddialar yalandır, əsassızdır və iddia olunur ki, bir neçə il əvvəl dediyi hansısa qafiyəyə görə cəzalandırılır. Doğrudan mı bu iddiaları yayanlar o qədər təəssübçüdür? Elədirsə, bu təəssübçülər məhkəmə prosesində iştirak edib, istintaq materialları ilə tanış ola bilər. Halbuki, o istintaqa öz əməlini etiraf edib. Babaşov narkotik vasitələrin satışı ilə məşğul olduğu üçün cari ilin may ayında Sumqayıt şəhər polis idarəsinin əməkdaşları tərəfindən tutularaq istintaqa cəlb edilib. Onun üzərinə keçirilən baxış zamanı 206 qram narkotik vasitə olan heroin və elektron tərəzi aşkar olunaraq götürülüb. Onun cinayət işi üzrə İstintaq hərəkətləri ilə bağlı aparılan tədbirlər yekunlaşaraq baxılması üçün müvafiq məhkəməyə göndərilib.
Təqsirləndirilən meyxanaçının bu ittihama münasibəti özünü təqsirli bilib-bilmədiyi məlum deyil. Onun ittiham edildiği cinayət məcəlləsinin 234.4.3-cü maddəsində 5 ildən 12 ilə qədər azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulub.